Salam, Səs televiziyasında siyasi analitik verilişə baxırsınız. Bildirdiyimiz kimi Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması istiqamətində görüşlər keçirilib. Oktyabrın 24-də biriş sammiti çərçivəsində Prezident İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyanın vasitəsiz birbaşa görüşü olub. Görüşdə tərəflər iki tərəfli sülh gündəliyinin irəli aparılmasını, o cümlədən sülh sazişinin sərhədlərinin delimitasiyası və demarkasiyasının qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər. İki ölkənin xarici işlər nazirinə sülh və dövlətlərarası münasibətlərin qurulması haqqında saziş üzərində işlərin mümkün tez zamanda yekunlaşdırılması və imzalanması üçün iki tərəfli danışıqları davam etdirmək barədə təlimat verilib. Təəssüf ki, rəsmi Bakı ilə İrəvan arasında danışıqların yeni və daha mühüm başlamasına hazırlıq işləri görüldüyü bir vaxtda ara qarışdırıcı ünsürlər yenə də müxtəlif iddialar irəli sürürlər. Belə ünsürlərdən biri də Fransa-Ermənistan parlamentlərarası dostluq qrupunun başçısı Gilbert Luc Devinazdır. O, əvvəllər də Azərbaycana qarşı qərəzli çıxışları və açıqlamaları ilə yadda qalıb. Belə ki, hələ 2018-ci ilin sentyabrında Qondarma qurumun parlament rəhbəri Aşot Qulyanı qəbul etmişdi. Görüşdə separatçılara iki tərəfli əlaqələrin inkişafından danışılmışdı. Devinaz bu kimi davranışı ilə anti-Azərbaycan, anti-Türk olduğunu çoxdan ispatlayıb. O, separatçılara himayədarlıq, sözçülük edib erməni lobbisinin maliyyə vəsaiti hesabına fəaliyyət göstərənləri xatırladır. Bu dəfə Devinaz yeni bir şər kampaniyasına başlayıb. O, noyabrın 11-də COP29-a ev sahibliyi edəcək Azərbaycanın güya etnik təmizləmə planının cəzasız olaraq davam etdirildiyini bildirib. Bakıda həbsdə olan separatçıları siyasi xadim adlandırıb. Habelə, Qarabağda güya erməni irsinin məhv edilməsindən bəhs edib. O, Azərbaycandan könüllü olaraq köç etmiş ermənilərin qayıtmasına dair əsassız iddialar irəli sürüb. Beynəlxalq ictimaiyyətə Ermənistanın işğal zamanı Azərbaycan torpaqlarında etdiyi özbaşınalıq və vəhşilik məlumdur. Ancaq Fransalı senator işğalçı ermənilərin 30 illik vandalizminin izlərini görməzdən gələrək deyib ki, Qarabağda min illərlə tarixi olan erməni abidələrinin bütün izləri silinir. Güya Xankəndi şəhərinin yarısı yerlə yeksan olunub. Bu yerdə heyrət işarəsi yerinə düşür. Yəni, belə bir yalanı ancaq ədalət, həqiqət, doğru kimi gerçəklik hissindən tamamilə məhrum olan şəxs deyə bilər. Devinaz belə bir çıxışı ilə yalnız reallıqdan uzaq olub, hələ də xulyalarla yaşayan erməni lobbisini qani eləyir. Heç bir normal düşüncə sahibi bunu ciddi qəbul etməz. Fransa hakimiyyəti parlamenti bu kimi boşboğazlardan qurtulmazsa, ölkənin gələcək əlaqələrində problemlər yarana bilər. Ermənistan Beynəlxalq Cinayət Məhkəməsinin üzvü kimi Qarabağ və ətraf rayonlarda, habelə Qərbi Azərbaycanda törətdiyi cinayətlərə görə hüquqi məsuliyyət daşıyır. Qarabağı könüllü tərk edən erməni icması ilə bağlı məsələyə münasibətini Prezident İlham Əliyev hələ 2023-cü il sentyabrın 20-sində etdiyi müraciətində bildirib. Mən bir də demək istəyirəm, bunu mən demişəm. Qarabağda yaşayan erməni əhalisi bizim vətəndaşlarımızdır. Sadəcə olaraq erməni millətçiləri, müharibə cinayətkarları, Ermənistanın və Qarabağın dırnaq arası rəhbərləri o insanları girov götürmüşdür. Onların beyinlərini zəhərləmişdir. Azərbaycan haqqında, Azərbaycan xalqı haqqında olmazın yalanlarını uydurub onların beyinlərinə doldurmuşdur. Onların beyinlərini zəhərləmişdir. Mən əminəm ki, Qarabağda yaşayan erməni əhalisi tezliklə yaxşılığa doğru dönüşü görəcək. Çünki bizim niyyətimiz sülh, qarşılıqlı anlaşma, qarşılıqlı hörmət əsasında birgə həyat qurmaqdır. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur. Ədavətimiz də yoxdur. Bütün haqsızlıqlara baxmayaraq, bütün kriminal Ermənistan rejimi tərəfindən törədilmiş
cinayetlere bakmayarak biz Ermeni halkını bu cinayetlerde hiç vakit günahlandırmamışız. Xocalı soyqırımında, şehirlerimizin, kentlerimizin dağıdılmasında, qəbirlərin qazılmasında biz Ermeni halkını günahlandırmamışız. Biz kriminal rejimin ünsürlerini, başta duranlarını ittiham eləmişik və onları məsuliyyətə biz cəlb edirik və edəcəyik. Bəziləri artıq öz layiqli cəzasını alıblar, bəziləri də alacaqlar. Prezident ona da cavab verib ki, Azərbaycanda erməni siyasi məhbus yoxdur. Onlar cinayətkarlardır. Onlar Azərbaycan dövlətinə, ordusuna, ərazisinə, əhalisinə qarşı törətdikləri müxtəlif cinayət əməllərinə görə həbs ediliblər. Hazırda istintaq davam edir. Dövlət başçısı həmin çıxışda ermənilərin törətdikləri əmələ işarə edərək daha sonra bunları vurğulamışdı. Sual olur. Bu vəziyyətə gətirib çıxarmaq kimə xeyir gətirdi? Axı ikinci Qarabağ müharibəsindən dərhal sonra biz haqlı narahatlığımızı ifadə edərək dəfələrlə Ermənistan rəhbərliyinə, onların xaricdəki havadarlarına və digər tərəflərə dəfələrlə müraciət edərək deyirdik ki, Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisində qalması qanunsuzdur və buna son qoyulmalıdır. Biz deyirdik ki, qanunsuz xunta rejimi öz əski parçasından artıq olmayan dırnaqarası bayraqlarını büküb, cibinə qoyub, çıxmalıdır bizim torpağımızdan. Bu bizim suveren hüququmuzdur. Qarabağ Azərbaycan ərazisidir, bunu bütün dünya tanıyır. O cümlədən Ermənistan rəhbərliyi artıq bunu başa düşüb. Əgər vaxtı ilə Qarabağ Ermənistandır və nöqtə deyirdisə, indi Qarabağ Azərbaycandır deyir. Və nəyin ki deyir, hətta bizim ərazimizin ölçülərini də dilə gətirməyi unutmur. Düzdür, öz xoşu ilə bunu etməyib. Dəmir yumruq hesabına bunu etməyə məcbur olur. Amma fakt göz qabağındadır. Ermənistan Qarabağı Azərbaycanın ayrılmaz hissəsi tanıyandan sonra Qarabağda 30 il at oynadan kriminal rejimin hansı statüsü ola bilər? Hansı dövlət atributları ola bilər? Hansı seçkilər ola bilər? Bu ayın 9-unda bütün İkinci Qarabağ müharibəsi başa çatandan sonra əldə edilmiş üç tərəfli şifahi razılaşmalara rəğmən Qarabağda saxta seçkilər keçirildi. Saxta prezident seçildi, dırnaqarası prezident. Və həmən bu şəxs dərhal bəyan etdi ki, onlar statusun dalınca qaçacaq. Axı, yəqin ki, mənim sözlərim onların yadından çıxıb. İkinci Qarabağ müharibəsi başa çatanda, Ermənistan ağ bayraq qaldıranda, diz çökəndə, kapitulyasiya aktına imza atanda, mən demişdim ki, status cəhənnəmə getdi. Və bir müddət, müharibədən bir müddət status haqqında biz cəfəng ifadələri eşitmirdik. Amma görür ki, bu yavaş-yavaş, bu qorxu bunların canından çıxdıqca yenidən revanşist qüvvələr baş qaldırır. Heç nə unudulmadığı kimi heç nə cəzasız qalmır. Ermənistan hakimiyyəti Azərbaycan vətəndaşlarına qarşı törətdikləri cinayət əməllərinə görə indiyədək üzr istəməyib. Xocalıda və Azərbaycanın başqa bölgələrində törədilən cinayətlərdə əli olanlar hələ də Ermənistanda hakimiyyətə gəlmək uğrunda mübarizə aparır və cəzalandırılmayıblar.
Qarabağdakı erməni sakinləri Azərbaycanda qalıb cəmiyyətə inteqrasiya etmələri təklif olunub. Onların bir qismi ölkəni könüllü tərk etməklə bu humanist dəvətdən imtina ediblər. Həmin sakinlər sonradan anti-Azərbaycan fikirlər söyləməklə Jibelyuk Devinas kimilərin əlində oyuncağa çevriliblər. Heç şübhəsiz ki, Qarabağdakı erməni sakinlər arasında Azərbaycan dövlətinə qarşı fəaliyyət göstərən, çıxış edən az olmayıb. Onlar ermənilərin cavabsız qalmayacağını başa düşüb. Azərbaycandan könüllü olaraq köç ediblər. Devinazlar və ermənilərin qayıdış kimi çürük ideyasını canfəşanlıqla müdafiə edənlər də bu yolda ölkəni yenidən erməni bombası hazırlamağa səy edirlər. Bu 200 əvvəl də hazırlanıb. Onun partlaması nəticəsində Azərbaycan torpaqlarında Ermənistan yaranıb. İkinci isə ermənilərin əlində partlayıb. Onun içliyini dəyişib, fərqli formada Azərbaycana və regiona yenidən sırmağa səy göstərilir. Ermənistan qərbi azərbaycanlılardan da üzr istəməyə borcludur. Çünki onlar vətəndaşları olduqları ölkəyə, erməni cəmiyyətinə qarşı heç bir cinayət törətməyiblər. Əksinə, onlar Ermənistanın, erməni cəmiyyətinin vəhşiliklərinin qurbanı olublar. Mal mülkləri güc yolu ilə əllərindən alınıb. Onlarla qərbi azərbaycanlı qətlə yetirilib. Ancaq bunu Devinazın Fransasında kimsə yada salmır, yaxud da xatırlamaqdan qorxurlar. Belə olan halda vətəndaşı olduqları ölkə və erməni cəmiyyəti ilə aralarındakı körpüləri yandırmayan qərbi azərbaycanlıların qayıdışa bütün səviyyələrdə daha çox haqları çatır. Çünki onlar Ermənistana qarşı heç bir cinayətdə iştirak etməyiblər. Ancaq regionu qarışdırmaq istəyənlərin Qarabağda yenidən yerləşdirmək istədikləri arasında Azərbaycana qarşı çoxsaylı cinayət əməlləri törətmişlər var. Hazırda Bakıda həbsxanada saxlanılanlar erməni separatçılar kimi. Ermənistanı 20 il idarə etmiş Robert Koçaryan, Serj Sarkisyan, ölkənin keçmiş müdafiə naziri Seryan Ohanyan və başqaları vətəndaşı olduqları Azərbaycana qarşı soyqırımı, qətl, qarət, terror törədiblər. Bütün ictimai, mənəvi, siyasi, mədəni, etniklər arası və s. körpüləri yandıranlar Azərbaycana qayıdış üçün üz qoymayıblar. Bu baxımdan Devinazlar şabaşa çıxanlara oxşuyur.